Tövbe kimdi? Cənab, mən Adın, Məsud Möhsini. illəti mən. Təsadüf. Kiminlə? Xanımla baham idi. Xanım harda? Özüm ölüm öləndən sonra görməmişəm. Nami əmalı qoymuş Yürü üstünə. cənab. Çoxdur, özün tozif ver. Özüm, mən bir xanavadə dost, pəxmə quzu bir insan idim ki, xanımın sözündən əsdən çıxmazdım. Bəli, çəşb deyərdim biləsinə, qəzasını verərdim, yemək içməni verərdim, libasdan yuvardım, mamam bilə zəhv vurmazdım, bacımla qəti rabitə eləmişdim. Qatlam pullarla onun əlində olardı. Görər. Ol, sənin kimin adamın yeri behişdi. Get behişdə. Mənə dedilər, ha bu cür kişinin yeri behişdi. Allah azar olsun. Bir də cənab, ora çox qəşəngdir. Huruzat var. Bir Bir öm keyfə baxacaqsan. orada, bilirsiniz, orada heç kəsə kəs iştan. Əslə. Allah azar olmasın. Mən getdim cənab. Fəqət qardaş, güzəşt elə. Bir nəfər də təsadüfi mordumuz var. Yeri yəmmir. Bunu da apar özümlə behişdə. Mənim kör gözləm kimdir? Budur bax. Məhso! Masud! Məhso! Masud! Yo! Ha? Yo! Ha? Deyirsən öz başıma ötürürəm? Ya bədidiz axı heç kəsi burada tanımayacaq. Yala. Fəqət cənab, bir daha bəs. İndi ora mənə behişdə, ora mənə cəhənnəmdə.